Akşamınız xeyir olsun mənim nağılın oğul nəvələrim. Xoş gördük dostlar. Səhər-səhər bağçada bir sərçədən yeyirdi. Bizim nağılımızdakı sərçədə səhərdən axşama kimi cik-cik eləyib budaqdan budağa qonurdu. Nənə! Hə, Qoqo? Bu sərçədə bəsdi nənəni avladır. Bəsdi nənə. Təndiri. İsti nənə. Yox, Qoqo. Bu sərçəni bütün uşaqlar şən sərçə kimi tanıyırlar. Nənə, nə olar? Nağılı əvvəldən, lap əvvəldən danış da nə olar? Biri var idi. Biri yox idi. Əlbəttə Qoqo əvvəldən danışacağım nağılı. Nənə, hə? Mən dəcəl sərçə haqqında bir şeir öyrənmişəm. Hə? Deyim, de. Sərçə və şar. Uşaqlar, indi şeirə diqqətlə qulaq asın. Sərçənin dəcəlliyini şeirin axırında biləcəksiniz. Kiçik gül sarı, qırmızı şarı buraxdı göyə. Şar qalxdı göyə, dedi, uşaqlar, mən indən belə şar deyiləm, ha, günəşəm daha. Hardansa gəldi, eylədi, cik, cik, bir dimdik vurdu, ona sərçəcik. Vay, gümbulun yub, partladı o şar, güldü uşaqlar. Sevindi quşlar. Necə şeirdi, hə, nənə? Afərin, afərin, Qoqo. Bu, sevimli şairimiz Zahid Xəlilin şeiridir. Əziz nəvələrim, mən inanıram ki, siz onu sizin üçün yazdığı şeirlərin çoxsunu əzbər bilirsiniz. Bax, indi yadıma düşdü, bir şeirini də mən deyim. De, nənə. Bax, bu ağac gilasdır. Yaz gəldi bu ağacın budağından gül astı. Nə maraqlıdır, nənə? Hə, onun çox maraqlı şeirləri var. Oxsanız görəcəksiniz. Nənə? Hə, Qoqo. Deyəsən, şən sərçə haqqında nağıl yaddan çıxdı. Yox, heç nağıl yaddan çıxar. Biri vardı, biri yoxdu. Bir şən sərçə vardı. Bu sərçə bütün günü budaqdan budağa atılır. Oradan ağac qabıqlarından, otların altındakı qurtlardan özünə yem tapıb, sevinə-sevinə çox rahat yaşayırdı. Bir gün qara, kədərli, qocalmış qarğa ona baxıb həsədlə dedi. Bir buna baxın, bütün günü elə cikkildiyir. Amma eyni səslə cikkildəmək çox vaxt adamı yorur. Görün necə də şəndir. Bunu fikirləşib, qarğa sərçəyə belə dedi. Ay sərçə, de görüm, yem tapa bilirsən? Sərçə şən-şən cikkildəməyə başladı. Uçub biraz da qarğaya yaxın çəpərə qondu. Yenə cik-cik elədi. Qarğa ona dedi, birdən ayağına tikan batsa. Sərçə yenə şən-şən cikkildiyərək dedi, cik-cik, tikan batsa çıxararam, cik-cik. Qarğa ona dedi, qar, bəs ayağın qanasa, onda necə? Sərçə ona cavab verdi, cik-cik, ayağım qanasa, ayağımı yiyaram, tez qanı kəsilər. Birdən ayağını yuyanda soyuqlasan, onda necə? Sərçə cavab verdi. Od qalıyaram, yanında qızınaram. Soyuq dəymək keçib gedər. Cik, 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 cik. Sonra? Qarğa dedi. Birdən yanğın başlasa, onda necə? Sərçə cavab verdi. Onda dimdimdə su gətirərəm, yanğını söndürərəm. Qarğa yenə soruşdu. Bəs onda qanadların yansa, neyini yersən? Sərçə yenə cavab verdi. Öz-özümü sağaldaram. Günəşin altında qızınaram. Külək yaralarımı sığallayar. Mən də tez sağalaram. Qarğa sərçənin belə şən, hazır cavab, həyata bağlı olduğunu görüb,
daha sual verməkdən vazgeçti. Uçub getdi. Hə, əziz balalar, görürsünüz, sərçə balaca da olsa, həyatı necə möhkəm bağlanıb. Həyatı sevir, həyat ona maraqlı görünür. Da qara qarğanın gördüyü kimi can sıxıcı görünmür. Bax, burada da nağılımız sona yetdi. Çox maraqlıydı. Hə. İndi isə qaldı. Qaldı? Nə? Çizgi filmi. Ura! Gəlin baxaq.
uşaqlar, bu da sizin çizgi filmi payınız idi. İndi isə artıq yatmaq vaxtınızdır. Mənim noğul, nabat nəvələrim, gecəniz xeyrə qalsın. Salamat qalın uşaqlar. Hamınıza şirin yuxular.